Milli Mətbuat gününüz mübarək olsun. Bu gün ölkəmizdə milli jurnalistikanın yaranmasının 146-cı ili qeyd olunur. 1875-ci il iyulun 22-sində görkəmli ziyalı və maarifçi publisist Həsən Bəzərdəb tərəfindən Azərbaycan dilində nəşr olunmağa başlamış Əkinçi qəzeti milli mətbuatımızın ilk nümunəsi və həmin dövr Azərbaycan ictimai-siyasi həyatının mühüm hadisəsi kimi tarixə düşmüşdür. Sonrakı illərdə çoxsaylı nəşrlərlə zənginləşən milli mətbuatımız Azərbaycan ədəbi dilinin və maarifçilik hərəkətinin inkişafında əhəmiyyətli töhfələr vermiş, Milli Özünütürk və İstiqlal məhkəmrəsinin formalaşmasında qabaqcıl ideyaların təbliğində böyük xidmətlər göstərmişdir. Müstəqilliyimizin bərpa edilməsinin İlk mərhələsində 1918-1920-ci illərdə Azərbaycan Xalq Cümhuriyyəti yarandıqdan sonra mətbuatımızın yeni inkişaf mərhələsinə qədəm qoyması öz fəaliyyəti ilə müstəqil dövlət quruculuğu prosesinin fəal iştirakçısına çevrilməsi istiqlal ideyalarının yayılmasında Habelə milli mənəvi dəyərlərin qorunub-saxlanmasında və təbliğində mühüm rol oynaması da çağdaş nəsillərin diqqətinə çatdırılır. Ötən əsrin 90-cı illərində dövlət müstəqilliyini bərpa edən Azərbaycan da müasir kütləvi informasiya vasitələrinin formalaşması və inkişafı üçün geniş imkanlar yaranmışdır. 1993-cü ildən başlayaraq Prezident Heydər Əliyevin rəhbərliyi ilə həyata keçirilən media islahatları nəticəsində ölkədə sensora, söz və məlumat azadlığının məhdudlaşdıran digər hüquqi maneələr aradan qaldırılmışdır. Bununla da medianın fəaliyyətini tənzimləyən tərəqqi, qanunvericilik bazası yaradılmış, onun problemlərinin həlli, iqtisadi müstəqilliyin gücləndirilməsi, vətəndaş cəmiyyəti kuruculuğunda rolunu yüksəldilməsi məqsədi ilə ardıcıl tədbirlər görülmüşdür. İlham Əliyev cənablarının Azərbaycan Respublikasının Mediyanın İnkişafı Agentliyi Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 12 yanvar tarixli 1249 nömrəli fərmanı ilə yaradılmışdır. Müstəqil dövlətimizin media siyasətinin məna və mahiyyəti növbəti dəfə ifadə edən bu rəsmi sənəddə jurnalistlərin çətin və məsuliyyətli fəaliyyətinin stimullaşdırılması tədbirləri yer almışdır. Göyçay rayonunun ilk qəzeti 1930-cu ildə Pambıqçı adı ilə nəşr edilmişdir. Sonralar Qalibiyyət bayrağı, Yeni həyat, Göyçay adı ilə çap olunmuşdur. Qəzətdə Qulu Məmmədov, Nərman Zeynalov Oqtay Cəfərov, Rafiq İslamov, Aydan Kərimov, Tofiq Həsanov kimi jurnalistlər respublikamızın mətbuatında göyçayı təmsil etmişlər. Qəzettə əməkdaşlıq etmiş Məzahir Əhmədovlu, Əlşah Nağıyev, Qızıl Qələm, televiziyada çalışan Lətifə Tağıyeva isə Hacı Zeynalabdin Tağıyev adına mükafatı layiq görülmüşlər. Son dövrlərdə qəzetə rəhbərlik etmiş Adil Məmmədov Abdulla Əliyev, hazırda qəzetin baş redaktoru olan Anar Nağiyev müasir qəzetçilik ideyalarına sadiq qalaraq təbliğat, təşviqət vasitələrini bir az da təkmilləşdirmişdir. Qəzet ay ərzində 2 dəfə çap olunmaqla 8 səhifədə 2000 tirajla çap olunur. Bu il 91 yaşını qeyd edən qəzetimizlə yanaşı Göyçay İnformasiya Agentliyi saytı və Nartebe YouTube kanalı fəaliyyət göstərir. Qazetin veb səhifəsi saytda bölmə şəklində izləyicilərin xidmətindədir. Bu gün Göyçay qəzeti ilə rayon zialıları, o cümlədən prezident təqaüdçüsü Aqil Kəngərli, əməkdar müəllim Pərviz Yəhayalı, təhsil şöbəsinə məsul işçisi, tarixçi Əkbər Əli oğlu əməkdaşlıq edir. Şirvanın səsi qəzetinin baş redaktoru Əlişah Nağıyev, İctimai televiziyanın bölgə müxbiri Rəşad Rəşidov Appa saytının müxbiri Şahnezər Bəşirov, Azad Azərbaycan Televiziyasının bölgə müxbiri Samir Cəbiyev, Xəzər TV-nin bölgə müxbiri Rəşid Rəşidov, Azad Media saytının təsisçisi və baş redaktoru Xəlil Xəlilov, həftə2.az saytının rəhbəri Aqil Mahmudov, Aspress TV saytının bölgə müxbiri Aqil İbrahimov Dövlət Press qəzetinin veb saytının gölgə müxbiri Zəka Allah verdi. Azad Söz saytı, Səbuhi Eltonlu, Az Times Az saytının redaktoru Pərvin Aboşova və başqaları rayonda baş verən hadisələri işıqlandırır. 44 gün vətən müharibəsi zamanı Ali Baş Komandanımızın Dəmir Yumruq adlı əməliyyatında Azərbaycan ordusunun zabit və əskər heyətinin 2020-ci ildə könüllülər ilində könüllü olaraq qismən səfərbərliyimizə səs verərək 30 ilə yaxın düşmən taptağında olan əbədi və əzəli torpaqlarımızın azad olunması, qızıl hərflərlə tarix yazan sərkərdə kimi zəfər qələbəsinə nail olmağımız xalq İqtidar birliyi öz bəhrəsini verməsi hər kimi, biz mətbuat nümayəndələrini də sevindirir. Rayonumuzda 21 sentyabr 2020-ci il tarixində Azərbaycan Respublikası prezident İlham Əliyev cənablarının qismən səfərblik elan etməsi çağırışına qoşulan göyçaylılar, başda rayon rəhbəri general Mehdi Səlimzadə olmaqla hamlıqla səfərblik idarəsinin rayon şöbəsinə yazılmaq üçün növbəyə düzüldü. Rəhən icra hakimiyyəti başçısı Siyahıya birinci yazlaraq bir daha vətənpərvərlik ruhunu aşılayaraq Ağsaqqal kimi stimul verib, könüllü olaraq cəfəyə yollanan gəncləri xeyirdua ilə yola saldı. Biz birlikdə güclüyük şüarı ilə gənclər fəxrlə, sevinclə ölkə başçısının çağırışına səs verdilər. Müharibə qansız, qadasız olmur. Özü ilə fəlakət, müsibətlər gətirən döyüşlərdə Göyçay rayonu döyüşlərin başlandığı gün ilk şəhidini verdi. Generalın yanında hər zaman öz əskərləri olur deyiblər. Bu deyimi yenə öz əyanı sübutunu göstərdi. Rayon icra hakimiyyəti başda olmaqla ümum rayon məmur, vətəndaş öz şəhidini qarşıladı. Mərasimdə bir daha düşmənə nifrət, şəhidlərin ölməzliyi, qələbəyə inam ali başkomandana dəstək ifadə olundu. Üç rəngli Azərbaycan bayrağı şəhid valideynlərinə təqdim olunmaqla şəhidlik zirvəsinə ucalan 46 şəhidimiz dəfn olundu. Media yenə öz işini arxa cəfpədə fəaliyyətini vəzifə borcunu yerinə yetirdi. Muharibə şanlı zəfər qələbəsi ilə başa çatdı. Muharibədən dönən qazilərimiz, ikinci Qarabağ müharibəsi iştirakçıları qəhrəman kimi qarşılandı. Media yenə öndə bu missiyanı yerinə yetirdi. Əsrlərdən bəri əldə olunmayan, qızıl hərflərlə tarixə yazılan qələbəmiz qeyd olundu. Bu qələbədə mətbuatın arxa cəfiyədə fəaliyyətini rayon icra hakiməti başçısı xüsusi təşəkkür elan etməklə nailiyyətləndirdi. Regionda lider olan, dəqiq, operativ xəbər verən Göyçay İnformasiya Agentliyi 5-ci ilini öz izləyici sayı ilə Nar TV, Göyçay YouTube kanalı kimi qeyd edəcək. Bu gün redaksiyada 5 nəfər çalışır. Gəncləri redaksiyamıza cəlb etməklə bizlərdən sonra davamçılarımızı çoxaltmaq niyyətindək Rəyin icra hakimiyyətinin qayğısı diqqəti nəticəsində redaksiya texnika baza ofislə təmin olunub. Qəzetimizin abunəsinə artırmaq, oxucu sayını çoxaltmq amalımızdır. Göyçayda baş verən bütün hadisələrdən gündəlik xəbər verməklə yanaşı, ölkəmizdə və dünyada baş verən xəbərlərlə izləyicilərin xidmətindədir. Sosial şəbəkələrin çox saylı istifadə olunması dövründə sayt və xəbər portalları operativ, dəqiq məlumatı öz izləyicilərinə çatdırır. Göyçay İnformasiya NA TV-nin redaksiya heyəti respublikamızda çalışan əsl qələm sahiblərini, jurnalist adını daim yüksəldən, şərəfli, məsuliyyətli peşə sahiblərini Milli Mətbuat Günü münasibəti ilə təbrik edir, işlərində uğur arzulayır. Biz media nümayəndələri olaraq Daim dövlət və dövlətçiliyə xidmət etdiyimiz üçün fəxr edirik. Bundan sonra da qələmimizlə Azərbaycan naminə çalışmağımıza söz veririk. Göyçay qəzeti, Göyçay İnformasiya Agentliyi saytı, Nartebe, Göyçay YouTube kanalı 2021-ci il